səni yumor hissinə görə yəqin uşaqlıqdan kiməsə oxşadıblar və ya deyiblər ki, özünə falan kəsə oxşatma. Belə bir adam var idi ki, baxıb deyiblər ki, aranızda parallel çəkirdilər. Yoxsa? Özüm üçün, indi hal-hazırda yox, uşaqlıqda. Yox, yox, uşaqlıqda əlbəttə. E, uşaqlıqda. İndi çünki sən Yəni indi məni çünki Cəmilmazla müqatisələr dilənsə onun kəsində dırnağı da ola bilməz. <laughs> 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 Amma bu arada mən misal üçün şey etiraf etməliyəm ki, səni yadımda da e, telefondakı videolardan tanıyanda biz hmm. e, sənin bir obrazın var idi. Bu müdürünün daim e, nəsin Nəsi nöəkəri. Rəisin nöəkəri olan o obraz Davamlı olaraq bu videolar çıxırdı, çıxırdı, çıxırdı və məndə belə bir qorxu yarandı ki, bu oğlan çox istedadlıdır, amma bu obraz bunun axırına çıxacaqdır. Çünki bu obrazla hara kimi getmək mümkün? Və birdən partlayış baş verir. Sən bir neçə obraza səpələnirsən, fərqli adamları oynayırsan və bunu elə ustalıqla bacardın ki artıq sənə ilişmə üçün yer qoymadın. Bu keçid necə baş verdi? Bu nəyin sayəsində oldu? Siz əsas o keçidi mən borcduram dostlarıma, yəni ə, o dostlara ki, belə bir deyə, belə deyirəm, yaxşı əllərə düşdüm mən. Ə, Söhbət Ənvərdən. Ənvərdin əllərindən yə gedir. Yəni yə yə o elə bir şey edəm. Əgər şəklini tapsaz <laughs> göstərərəm. Əvvəl belə mən də onun əlində. <laughs>